Erməni diversanta 20 il iş verildi. Azərbaycanda terror aktı törətməyə cəhd göstərən erməni diversant məhkəmənin hökmü ilə 20 il müddətinə azadlıqdan məhrum edildi. Hakim Kəramət Əliyevin sədrliyi etdiyi Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Kazaryan Karen Armeni Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin həyat və sağlamlıq əleyhinə olan cinayətlər, iqtisadi fəaliyyət sahəsində olan cinayətlər, ictimai təhlükəsizlik əleyhinə olan cinayətlər, dövlətin konstitusiya quruluşunun əsasları və təhlükəsizliyi əleyhinə olan cinayətlər və İdarə etmə qaydası əleyhinə olan cinayətlərdə təqsirli bilinib. 15 iyul 2018-ci il tarixində Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən görülmüş müvafiq tədbirlər nəticəsində Qazax rayonunun Kəmərli kəndinin Balakənd adlandırılan ərazisində tutulduğundan o öz cinayətkar niyyətini tam başa çatdıra bilməmişdi. Karen Kazaryan cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək, onun cəza müddəti tutulduğu gündən hesablanıb. Kazaryan Karen Armeni barəsində seçilmiş həbsdən tədbiri heç müqamının qüvvəsində alanda dəyişdirilməsi. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 52-ci maddəsinin tələblərinə əsasən Kazaryan Karen Armeni təyin olunmuş cəza, əsas cəza növünü seçdikdən sonra Azərbaycan Respublikasının hüquqlarından kənara məcburi çıxarılsın. 300-də maddi sübutlar, 1 ədəd Makarovdan söz silahlı tapanda, 15 ədəd 9 mm kalibrli patron, 2 ədəd sandıqsa, bir ədəd səs boğulu, 2 ədəd üzərində saat mexanizm olan qısa üstündə hazırlanmış patlayıcı qurğu, 2 ədəd detonator, 2 ədəd bateriya, 3 ədəd F1 tipli gəlpəli əl qumbarasının gövdəsi və 3 ədəd müdafiə tipli patlayıcı, 1 ədəd ruhsat tipli çanta müdafiə hazırlığının silah ruhsat anbarına təhvil edilsin.